Salam əleyküm masterclass izləyiciləri. Demək, bu gün problem budur ki, yəni Lexus gəlib yanımıza. Zəng eləmişdi ki, yolda qalmışam. Tormuzu, tormoz sistemində problem var və əyləci basıram, deyir, maşın dayanmır. Demək, gəldi, gördü ki, bunun ABS sistemi başlayır özü başına işləməyə və ABS sistemində problem göstərir. Aktuatordan problem göstərir. Mən də sizə göstərərəm onu kompüterdə. Sonra göstərir onun ABS blokundan problemi göstərir. Problemləri çox göstərir də, belə deyək, bir dənə ABS-də bəlkə bir 6 dənə bunun problem aşıbqasını göstərir. Demək, bu əslində araşdırandan sonra baxdıq ki, bir sistemində 1 qram jetqiz qalmayıb. Jetqiz də qalmayan da ABS bloku başlayır quru-quru işləməyə və blokun nasos xəttiyicə qızır və vurur ABS bloku yandırır. Həddən bu çox getməyib. Cəmi problem çıxandan sonra deyir, bir 5-6 kilometr sürmüşəm. Amma araşdırandan sonra gördük ki, bunda nə baş verib. Aporni, indi görülüb ki, aporni yoxdur burada. Demək, nakladka yiyilib, nakladka yiyiləndən sonra support, nakladka düşüb yerə, support təmiz açılıb. Support açılıb, jitqiz təxidib və aporni püskünə qoyub. Təbii ki, aporni da değişilecek burada, qəlibləri də değişilecek, əyləc qəlibləri də değişilecek. Ondan sonra perikaçka olacaq təzə jitqizlə və problemə baxacaq ki, qalıb-qalmayıb. Çox duman ki, ABS-i bunun yanıb. Amma ümid edirik ki, ABS-i yanmayıb və bu ilə problem həll olunacaq. O da indi zapças gələndən sonra özünü göstərəcək, nə problem nə yerdədir. Yəni, bu qədər. Yəni, problem də nədən ibarət idi? Problem ondan ibarət idi, vaxtı-vaxtında apornaya baxılmayıb, nagillər, əyləc qəlblərə baxılmayıb. Əyləc qəlbi axıra kimi sürüblər, baxmayaraq, təzə maşındır. 4-7 Lexus deyil. Yəni, belə də hiss olunmur da sürəndə, amma problem olanda birdən olur. Ona görə vaxt aşırı, heç olmasa 2 aydan bir, 3 aydan bir servisi girmək məsləhətdir və bu işləri baxmaq. Tormuzla zarafat eləmək olmur. Hələ bu yaxşı qutarıb ki, heç kəsə, belə deyək də, nə xata verməyib, nə zərər verməyib, nə hansısa insana toxunmayıb. Ən böyük problemlər bunlar. Yəni, bu qədər. Qurban usta, burada əyləc mayesinin bitməsi əyləc təndini, yəni nakladkanı sıradan çıxan. Yox, yox. Nakladkanın bitməsi əyləc mayesi. Nakladkanların əyləc qəlibini o qədər yiyilib ki, bu gəlib çıxıb dəmirdən nazilləşib, support təmiz yerindən çıxıb. Supportda portion vurub yerindən çıxardandan sonra əyləc mayesi gedir və sistemində 1 qram əyləc mayesi qalmır və tormoz itir təbii. Ondan da sonra nasos da, ABS nasos, özü bilirsiniz ki, nasos nəşləyib. O dəli kimi başlayır öz başına işləməyə. İşləyir bir 10 dəqiqə, 3 dəqiqə, 5 dəqiqə, yarım saat, yarım saatdan da sonra qızır, vurur, blokun yandırır. Problemlər bu bundan ibarət. Onda ABS səbəb əyləc qəlbi. Ali ABS bloku da elə işləmişin ikinci əl hissəsi 1500 manatdır. Yəni elə bu zapçaslar demirəm. Yəni bir dənə ayrıca gəlib dəyişilsəydi vaxtında o boyda xərçə tələb eləməzdi.